Deməli yoldaşlar, bu müəllimin fasilitasiya bacarığı dedikdə nə nəzərdə tutulur? Müasir dərsdə ümumiyyətlə müəllim şagirdə informasiyanı hazır ötürən şəxs deyil. Əvvəlki təlimdə, yəni ənənəvi təlimdə müəllim əsas bilik mənbəyi sayılırdı. Ona görə bütün öyrənəcəyi material nə qazanacaqsa, nə öyrənəcəksə, hər şey məhz müəllimin əli ilə mümkün olurdu. Yəni müəllim bizə istiqamət verirdi, öyrədirdi, hər şeyi o verirdi. Bütün məlumatı bizə hazır ötürürdü. Bu müasir dərsdə isə müəllim bizə sadəcə köməkçi rolunda çıxış eləməlidir. Yəni biz sizlə Vygotskinin sosial təlim nəzəriyyəsi haqqında danışanda orada scaffolding anlayışı var idi. Scaffolding anlayışı məhz nəyə aiddir? Scaffolding anlayışı müəllimin şagirdi bir müvəqqəti kömək və yardım dəstəyi. Məsəlində müəllim scaffolding eləyəndə özünün fasilitasiya bacarığını göstərir. Yəni müəllim şagirdin insan kimi yetişməsinə, şagirdin gələcəkdə bir şəxsiyyət kimi daha doğrusu yetişməsinə, dövlətimiz, millətimiz üçün yararlı bir insan olmağa imkan yaradan bir şəxsdir. Yəni onun dünya görüşünü inkişaf elətdirir, onu müasir dövrün tələbinə uyğunlaşdırır, onu bir növ desək ki, gələcək həyatda müstəqil işlərə hazırlayır. Bu fəaliyyətlərin hər biri nəyə aiddir? Məhz müəllimin ümumiyyətlə fasilitator kimi bacarıqlarına aiddir. Deməli yoldaşlar, burada nədən söhbət gedəcək? Deyir ki, gördüyünüz kimi qloballaşan dünyada təhsilə nə qədər dəyişikliklər baş verir. Ona görə də müəllimin də təlimdə, təhsildə rolu dəyişir. Müəllim artıq əvvəlki kimi hazır informasiya ötürən yeganə bilik mənbəyi kimi çıxış etmir və etməməlidir. Müasir müəllim şagirdi məqsədə yönəldən, müstəqil öyrənməyə şərait yaradan, metakognitiv bacarıqlar, tənqidi yaradıcı təfəkkürü inkişaf elətdirən biri olmalıdır ki, müəllim. Müəllim şagirdə informasiyanı hazır verən bir şəxs rolunda çıxış etməməlidir yoldaşlar. Biz müəllimi sırf əvvəlki təlimdə necə görürdük? Baxın, burada da onu veribdir. Biz müəllimi sinifə daxil olub şagirdə bilik ötürüb onunla bağlı tapşırıq verən və bu tapşırığın icrasında nəzarət edən obraz kimi göründüyümüzə öyrəşdiyimizdən bəzən öyrətmə prosesini başqa cür təsəvvür etməyə də çətinlik çəkirik. Bir çox hallarda öyrətmə ilə öyrənməyə şərait yaratma arasında fərqiyyət də görə bilmirik. Bəs problem də onunla bağlıdır. Yəni müəllim öz düşüncəsini dəyişməlidir. Müəllim öz düşüncəsini belə dəyişməlidir ki, şagirdlərin artıq belə deyək də, beyinlərindən biz nəyi çıxartmağı bacarmalıyıq? Müəllim şagirdlərin beynindən müəllim mən əsas bilik mənbəyiyəm deməməlidir. Yəni bunu göstərməməlidir. Əsas bilik mənbəyini artıq şagirdlərə verməlidir. Müəllim burada sadəcə olaraq onlara yol göstərən informasiya mənbəyi rolunda çıxış etməyən, artıq onlara öyrənmənin yollarını öyrədən, müstəqil həyata hazırlayan biri kimi formalaşdırmalıdır. Bəs fasilitator kimdir? Fasilitator müəllimdir. Fasilitator prosesi idarə edən şəxsdir. Fasilitator qərar vermir. Lakin səmərəli qərar verməyə, təhlil və qiymətləndirmə aparmağa köməklik edir. Bilir ki, müasir müəllim təhsildə müəllimin yanaşması fasilitatorluqdur. Yəni müasir dövrdə müəllimin təhsildə yanaşması fasilitatorluqla tənzimlənir. Yəni informasiyanı hazır şəkildə vermir. Lakin şagirdləri öyrətməyə sövq edir. Öyrənməyə sövq edir. Və ənənəvi təlimdə hazır verir. Müasir təlimdə, yəni fasilitatorluqda isə yox. Onlara öyrənməyin yollarını öyrədir. Metakognitiv bilik və bacarıqlar formalaşdırır. Problemi səmərəli etməyə yönəldir. Bir sözlə, bayaq dediyim, scaffolding edir. Bəziləri müəllimin fasilitator olan zaman pasiv olduğunu deyirlər. Yəni deyirlər ki, müəllim fasilitator olanda prosesi sadəcə qıraqdan izləyir. Yəni uşaq işləyir, müəllim də baxır qıraqdan.
Yəni bu da müəllimi elə bil ki, sanki gözdən salır da. Düşünür ki, müəllim fasilitator olanda deməli heç bir hüququ olmur. Sinifdə sadəcə olaraq müşahidəçidir. Əksinə yox. Bəs yaxşı, fasilitatorluq prosesi üçün, yəni müəllimin şagirdlər üçün bu cür qurduğu dərs kim tərəfindən qurulur? Yəni müəllim qurur da bunu. Demək ki, şagirdi üçün bu qədər işi görən adama biz necə biz passiv şəxs deyə bilərik ki? Yəni müəllimin işi fasilitatorluqdur. Bəs müəllim ümumiyyətlə fasilitatorluq deyəndə nə nəzərdə tutulur? Fasilitator hər bir insanda ola bilər. Yəni biri başqasına nədəsə köməklik eləyirsə, yəni öyrətmə həyata keçirdirsə, o zaman fasilitasiya prosesi işə düşmüş olur. Və burada dedik ki, insanı yönəldən zaman fasilitatorluq bacarığı işə düşür. Hər bir müəllimin özündə fasilitasiya bacarığının formalaşdırılması lazımdır. Fasilitator müəllim şagirdi necə və hara yönləndirəcəyini yaxşı bilir. İstifadə etmək üçün verdiyi material və resursları özü əvvəlcə bununla yaxından tanış olur. Fasilitator müəllim səmərəli təlim mühiti yaradır, şagirdlərin emosional, intellektual, fiziki və psixoloji inkişafını təmin edir. Həmçinin şagirdlərin potensialını müəyyənləşdirir. Bu sayədə şagirdləri inkişaf etdirmək üçün səmərəli metod və üsullar seçir. Bu şagirdə uyğun. Sizin fikrinizcə fasilitasiya prosesi müəllim mərkəzliyə uyğun gəlir yoxsa şagird mərkəzliyə? Təbii ki, müəllim mərkəzliyə, şagird mərkəzliyə uyğun gəlir. Niyə? Çünki axı fasilitasiya şagirdə köməklik eləyir ki, şagirdin özü araşdırmacı olsun, özü prosesin iştirakçısına çevrilsin. Buna görə. Bəs fasilitator kimdir? Fasilitator dediyim kimi müəllimdir. Fasilitator müəllimin hansı bacarıqları var? Arkadaşlar, demək ki, fasilitator müəllimin hansı bacarıqları var? Fasilitator müəllimin, əsas bunlara da gətirəyim. Fasilitator müəllimin 3 əsas bacarığı var. Bunlar hansılardır? Fasilitator müəllimin 3 əsas bacarığı bundan ibarətdir ki, müəllim-şagird münasibətlərində müəllim bələdçilik rolunu oynamalıdır. Bax, 3 dənə rolu var fasilitator müəllimin. 1. Bələdçi müəllim. 2. Məlumatla təmin edən müəllim. 3. Tədqiqatçı müəllim. Nə oldu? Bələdçi müəllim, məlumatla təmin edən, tədqiqatçı müəllim. Bələdçi müəllim odur ki, müəllim şagirdə zaten öyrənmənin yollarını öyrədəndə, onları yönəldəndə, istiqamət verəndə, onlara hər hansı bir köməklik göstərəndə zaten bələdçilik edir. Müəllim. Bu müəllimin hansı roldur? Müəllimin bələdçilik roldur. Deyir ki, bu bələdçilik yalnız müəllimin prosesdə deyil, yəni təlim prosesi, yəni məktəbdə yox, həm də məktəbdən kənar fəaliyyətində də öz əksini tapmalıdır. Həm əlavə kurslara, dərnəklərə cəlb eləmək və s. bunlar ola bilər. Yəni, bələdçi müəllim rolu müəllimin yalnız və yalnız təlim prosesində yox, həm də təlim prosesindən kənar fəaliyyətində də əks olunmalıdır. Bu müəllimin bələdçi müəllim kimi birinci roluna aid yoldaşlar. Bir də müəllimin hansı rolu var başqa? Müəllimin bələdçi müəllim rolu var. Hansı? Bələdçi müəllim rolu. Bəs bələdçi müəllim rolu hansı işi görür? Məlumatla təmin edən rolu. Bəs məlumatla təmin edən rolu bəs hansı işi görür? Bəzən mənə sual verirlər ki, müəllim özünüz deyirsiniz ki, müəllim şagirdə informasiyanı hazır götürmür. Bəs burada nə olur ki, məlumatla təmin edən deyə müəllimin rolu var. Müəllim informasiyanı hazır ötürür. Belə çıxır ki, məlumatla təmin edir uşağı. Dolayısıyla məlumatla təmin edən o demək deyil ki, müəllim informasiyanı şagirdə hazır ötürməlidir. Məlumatla təmin edən o demək ki, uşağı məsəl üçün mənbələrlə tanış eləyir, onlara resurslar verir, onlara məsəl üçün öyrənmə üçün kitablara yönəldir, onlara vəsaitləri paylayır, fənlə bağlı, elmlə bağlı, texnologiyalarla bağlı yeniliklər olanda şagirdləri bununla bağlı məlumatlandırır. Yəni, burada yazsa ki, məlumatla təmin edən rolu o deməkdir ki, müəllim informasiyanı şagirdə hazır ötürməlidir. Xeyr, məlumatla təmin edən o demək deyil ki, informasiyanı şagirdə hazır ötürmək lazımdır. İnformasiyanı şagirdə məlumatı hazır şəkildə ötürmək məsələsi məlumatla təmin edən roluna aid deyil. Məlumatla təmin edən rolu deməkdir ki, müəllim şagirdi dünyada baş verən qlobal yeniliklərlə tanış etməli, şagirdləri yönəltməlidir, onların dünya görüşünü, savadını, təhsilini inkişaf elətdirən bir şəxs olmalıdır.
Onları belə deyək de, maddi texniki bazayla, onları resurslarla, yəni mənbələrə yönəldə bilər ki, filan mənbədən istifadə edin, şərait yaradır da. Yəni bir növdəsə ki, şagirdin uğurlu məqsədə çatması üçün onlara şərait yaratmaq məhz məlumatla təmin edən roluna aiddir. Sonra var nə? Tədqiqatçı müəllim. Bəs tədqiqatçı müəllimin hansı bacarıqları var? Tədqiqatçı müəllim deyəndə bəs nə nəzərdə tutulur? Bu rol nəyi göstərir? Testdə yazır. Deyir ki, tədqiqatçı müəllim o demək ki, müəllim şagirdə, daha doğrusu yox. Müəllim öz fənnini tədqiq eləyir, öz fənnini dərindən öyrənir, öz fənnini kəşf eləyir, nə bilim, yeniliklərlə maraqlanır. Bu tədqiqatçı müəllim deyil yoldaşlar. Tədqiqatçı müəllim bilirsiniz nədir? Tədqiqatçı müəllim şagirdi tədqiq eləyir. Şagirdi tanıyır. Çünki deyir şagirdlərin hərəsi məktəbi şəhərin müxtəlif yerlərindən belə deyək də, müxtəlif ailələrdən gəlirlər. Ona görə dedir, onların məsələlərə yanaşması və təhlili qiymətləndirməsi onların fərqli ola bilər. Ona görə müəllim şagirdi tanımalıdır. Tanımaq üçün də tədqiqatçılıq bacarığını müəllim işə salmış olur. Yəni müəllim şagirdi düzgün yönəltmək üçün mütləq onun fikirləri ilə tanış olmalıdır. Yəni tədqiqatçı müəllim o demək deyil ki, gedib fəndə tədqiq eləməlidir. Yox. Tədqiqatçı müəllim uşağı tanımaqdır. Məlumata təmin edən demək ki, məlumatı hazır ötürməlidir. O demək deyil. Məlumata təmin edən odur ki, şagirdləri elm texnikanın yeniliklərinə tanış eləmək, baş verən yeniliklərlə bağlı tanış eləmək bunlardır. Bələdçi müəllimin rolu nədir? Yəni müəllim şagirdə bələdçilik eləməlidir, kömək eləməlidir öyrənmək yolunda. Deyir, müəllim o vaxt fasilitator roluna çıxış edir ki, o mühazirə tipli dərsdən çıxır və dərsdə interaktiv təlim metodları, layihə əsaslı, problem əsaslı təlimi həyata keçirmiş olur. Bundan əlavə, müəllim düşüncələrində, dərsə yanaşmasında da dəyişiklik eləməlidir. Burada əsas məqamlardan biri, müəllim şagirdə hazır informasiya ötürməməlidir. Bax, bu o deməkdir. Sonra, burada nədən danışır yoldaşlar? Yaxşı fasilitator olmaq üçün müəllim özündə hansı bacarıqları formalaşdıra bilər? Yaxşı fasilitator olmaq üçün müəllim hansı bacarığı özündə formalaşdıra bilər yoldaşlar? Bax, burada göstərilib ki, hansı bacarıqları hansı fəaliyyətləri icra etməlidir? Əvvəlcə bacarıqlar sonra deyəcəm. Yaxşı fasilitator olmaq üçün müəllim hansı fəaliyyətləri icra etməlidir? Biz sizlə gündəlik dərsi planlaşdırmasını keçəndə demişdik ki, alt standart əsasında dərsin təlim nəticələri müəyyənləşdirilir. Və alt standart əsasında çıxarılan dərsin təlim nəticələri eyni zamanda dərsin məqsədləri sayılırdı da. Bu dərsin məqsədlərini və ya dərsin təlim nəticələrini biz əvvəlcədən şagirdlərimizə elan eləməliyik. Bəs niyə elan eləməliyik? Elan eləyirik ki, onlar bilsinlər ki, dərs sonuna qədər onlar nəyi öyrənəcəklər və müəllim onları necə qiymətləndirəcək. Ona görə də öz fəaliyyətlərini daha yaxşı və daha məqsəd yönlü şəkildə qurmağına imkan yaradır. Yəni burada da olur ki, təlim nəticələrini şagirdə əvvəlcədən paylaşmaq məsələsi müəllimin yaxşı fasilitator kimi etdiyi fəaliyyətlərə aid edilərmi? Aid edilər. Yəni yaxşı fasilitator müəllim məhz buna aiddir. Daha sonra şagirdin məqsəd və maraqları ilə tanış olmaq. Şagirdin məqsəd və maraqları ilə tanış olmaq deyəndə nə nəzərdə tutulur? Şagirdlərin məqsəd maraqlarla tanış olmağı deməkdir ki, onlarla söhbət etmək, müxtəlif anket sorğuları keçirmək, şagirdləri yaxından tanımaq, onlara həm münasibəti, həm də təlim fəaliyyətlərini daha maraqlı qurmağa köməklik eləmək. Bunun üçün müəllim şagirdləri daha doğrusu tanımaq üçün tanımalıdır daha doğrusu. Onların məqsəd maraqlarını öyrənməlidir. Bilməlidir ki, uşaq nəyi sevir, nəyi sevmir, nəyə marağı var, nəyə marağı yoxdur. Onun vasitəsilə də rahat dərs qurardı. Bunu onu göstərir ki, müəllim davamlı şəkildə şagirdlərin məqsəd və maraqları ilə tanış olmalıdır. Və eyni zamanda şagirdin maraq və tələbatlarını öyrənib, məqsəd və maraqlarını öyrənəndən sonra onları dərsə cəlb etmək də bizim üçün o qədər çətinlik yaratmaz. Yəni, yaxşı fasilitator müəllimin etdiyi fəaliyyətlərdən biri də odur ki, müəllim şagirdləri dərs prosesinə cəlb etməyi bacarmalıdır. Təlim proqramının, təlim nəticələri, tələblərini əvvəlcədən müəyyənləşdirilmiş olduğundan şagirdlər bu məqsədləri qəbul etmək məcburiyyətində olurlar. Amma bəzən onların marağı olmur. Biz də onlara bu marağı oyatmaq üçün müxtəlif maraqlı fəaliyyətlər eləyə bilərik. Biz elə fasilitasiyadan danışanda bu haqda kifayət qədər danışmışıq. Yəni fasilitasiya şagirdlərin dərsə cəlb olunmasını təmin edir.
Daha sonra sinif otağından kənara çıxır. Bəs bu nə deməkdir sinif otağından kənara çıxır? Və bu anlama gəlir ki, sinifi fiziki olaraq demir əslində. Burada verilən o kənara çıxın ifadəsi o anlama gəlir ki, yəni kitabla kifayətlənməyin də, yəni robot kimi ancaq uşaq kitabı əzbərləmə məcburiyyətində deyil. Öyrətdiyini həyatla əlaqələndir. Uşaq öyrəndiyinin həyata əhəmiyyətini başa düşsün. Bu onu göstərir. Yəni adətən şagirdlər dərsə öyrəndiklərini ancaq imtahandan keçmək və müəllim dediyi üçün yerinə yetirdiklərini düşünürlər. Yəni sırf ona görə öyrənirlər sanki. Əgər bizim öyrətməyimiz buna yönəlibsə, bu çox təəssüf edici haldır. Sinifdə keçilən mövzunun həyatla əlaqələndirilməsi şagirdlər üçün öyrəndiklərini aktuallaşdırır. Onları daha çox motivasiya edir. Məsələn, uşaq əgər sinifdə quş yuvasının düzəlmə arzuluğunu öyrənirsə, amma onu tətbiq eləmirsə, gəlməyəcək. Amma onu praktik olaraq yenəsə, və yaxud da öyrəndiyini gedib həyatda tətbiq eləsə, bax bu olar nə? Sinif otağından kənara çıxmaq. Yəni öyrəndiyini həyatdan əlaqələndirmək. Biz buna fənn üstü inteqrasiya deyirdik. Şagird öyrəndiklərini harda tətbiq edə biləcəyini aydın şəkildə görəndə öyrənməsi və tətbiqi məqsəd yönlü olur. Bunu isə müxtəlif yollarla yerinə yetirmək olar. Layihələrin yerinə yetirilməsi, şagirdlərin ekskursiya aparılması, müxtəlif həyati situasiyalar daxilində problemlərin həlli, eyni zamanda şagirdləri, nə bilim, həyatyanı sahəyə çıxarmaq, tam ki, çiçəklərin toplanması dövründə uşaqların biologiya dərsində həyatyanı sahəyə çıxardıq. Məhz bunu əyani şəkildə hətta onlara göstərmək fasilitator müəllim, yadınızda saxlayın ki, özündə bəzi bacarıqları da formalaşdırır. Bunlardan biri hansıdır? Bunlardan biri müşahidə etmək bacarığıdır. Yəni fasilitator müəllim özündə formalaşdırdığı bacarıqlardan biri məhz müşahidə etmək bacarığıdır. Yəni uşaqları müşahidə etmək. Uşaqların bacarıqlarını, onların bir-birinə davranışlarını, yoldaşları ilə davranışlarını, eyni zamanda özünü necə aparmasını, bu kimi elementləri nə etməlidir? Öyrənmək üçün uşaqların müşahidə etməyi bacarmalıdır. Müşahidə etmək bacarığı deyəndə məhz bunu nəzərdə tutur. Daha sonra müəllim şagirdi yalnız eşitmək istədiyi cavabı almaq üçün deyil, ümumiyyətlə nəyə necə cavab verdikləri üçün də dinləməlidir. Bax, müşahidə etmək odur ki, uşağı izləmək. Dinləmək odur ki, ancaq dərs olanda dinləmək yox, heç fərqi yoxdur. Ola bilər uşaq sənə önəmli bir şeylər demək istəyir, şəxsinlə bağlı nəsə demək istəyir. Sən həmişə şagirdi dinləməyi bacarmalısan. O deyir ki, müəllim şagirdi yalnız eşitmək istədiyi cavabı almaq üçün deyil, ümumiyyətlə nəyə necə cavab verdiklərini dinləməlidir. Şagirdləri nəinki sual cavabda dinləmək, onların müəyyən proseslərdə işləyən zaman, məsələn, qrup işində sakitcə yaxınlaşıb şagirdlərin müzakirələrini belə dinləmək lazımdır deyir. Və burada yoldaşlar, bəzən müəllimin belə bir yanlış yanaşması olur. Ha, belə bir yanaşması olur. Müəllim uşağı lövhəyə çıxardır. Uşaq gəlir dərs danışmağa. Uşaq dərsə danışır. Bir şey yadından çıxır. Yadından çıxır, öz-özünə səssiz düşünür ki, yadına düşsün, davam eləsin də. Bu anda müəllim qayıdır uşağa deyir ki, hə, qurtardın, keç yerinə. Amma qurtarmayıb, ha. Amma sadəcə yadından çıxıb yadına salmağa çalışır. Qurtardın, hə, keç. Müəllimin belə bir reaksiyası uşağa qulaq asmır da. Demək ki, uşağı dinləmirmiş sən demək. Yəni ancaq elə fikrində tutub ki, qurtardınsa keç, qurtardı. Demək ki, bu düzgün yanaşmadır. Əlbəttə ki, düzgün yanaşma deyil. Sonra dinləməyi bacarmaq lazımdır. Necə ki, böyüklər dinləyirik, məhz uşaqları da dinləməyi bacarmalıyıq. Məqamında düzgün müdaxilə etmək bacarıq. Fasilitator müəllimin özünü formalaşdırdığı bacarıqlardan biri də məhz məqamında düzgün müdaxilə. Bu nədir məqamında düzgün müdaxilə etmək yoldaşlar? Məqamında düzgün müdaxilə etmək o deməkdir ki, yəni müəllim şagirdləri əgər bir şeyi yanlış şəkildə öyrəndiyini hiss eləsə, dərhal müdaxilə eləyərək bunu düzgün şəkildə necə öyrənmək lazım olduğunu onlara başa salmalıdır ki, onlar bir şeyi yanlış şəkildə öyrənməsinlər. Necə öyrənmək lazım olduğunu biz onlara başa salmalıyıq. Anında, məqamında. Məsələn, tutalım ki, uşaq
bir şeyi yoldaşıyla dalaşır, mübahisə eləyir. Aşağı yoldaşıyla dalaşır, mübahisə eləyirsə əgər. Mən bunu gözümü qıraqdan izləsəm, təbii ki bu düzgün addım deyil. Mən vəziyyətin daha da gərginləşməməsi üçün mütləq müdaxiləmi eləməli, vəziyyəti tez bir zamanda düzəltməyə çalışmalıyım. Bax bu olur nə? Məqamında düzgün müdaxilə ki, vəziyyət daha da ağırlaşmasın. Bir de yoldaşlar, fasilitator müəllimin özünde formalaşdırdığı bacarıqlardan biri planlama ve hazırlıqdır. Yəni, fasilitasiyanın səmərəli aparmaq üçün əvvəlcədən hazırlaşmaq lazımdır. Belə ki, əvvəlcədən planlaşdırma təlim zamanı prosesin axıcılığını təmin edir. Sistemlik yaradır. Tədrisin düzgün idarə edilməsi üçün ön baxış formalaşdırır. Demək olar ki, bundan da belə ümumiləşdirə bilərik ki, yaxşı fasilitator özündə hansı bacarıqları formalaşdırmalıdır? Müşahidə etmək, dinləmək, məqamında düzgün müdaxilə, bir de planlama ve hazırlıq. Bəs yaxşı, yaxşı fasilitator olmaq üçün müəllim hansı fəaliyyətləri icra etməlidir? Təlim məsələlərini şagirdlərə əvvəlcədən paylaşmaq, şagirdlərin məqsəd və maraqlarıyla tanış olmaq, şagirdləri dərsə cəlb eləmək, sinif otağından kənara çıxmaq, bu kimi strategiyalardan istifadə edərək müəllim yaxşı fasilitator ola bilər, yəni bu fəaliyyətləri eləyərək. Bəs fasilitator müəllim hansı, belə deyək də, rolları var? Bələdçi müəllim rolu, məlumatla təmin edən rolu, tədqiqatçı müəllim rolu. Bələdçi müəllim şagirdə öyrənmə yolunda bələdçilik eləməli, onları yönəltməyə bacarmalıdır. Məlumatla təmin edən dünyada yeniliklərlə bağlı şagirdləri məlumatlandırmalıdır. Tədqiqatçı müəllim rolu isə o deməkdir ki, müəllim şagirdləri tədqiq eləməli, öyrənməli, onları kəşf eləməyə bacarmalıdır. Bu tədqiqatçı müəllim roluna aiddir. Yəni gedib öz fənnini tədqiq eləməkdən burada söhbət getmir. Fasilitator müəllim bəs şagird üçün Vygotskiyə görə hansı fəaliyyəti həyata keçirmiş olur? Scaffolding'i təşkil eləmiş olur. Sonra nə deyəcəm burada? Başqa da məncə bir şey qalmadı. Bir dənə əsas yadda saxlayın ki, fasilitasiya şagird yönümlü dərslə bağlıdır. Fasilitasiya bacarığını həyata keçirmək üçün müəllim şagirdə məlumatı hazır ötürən olmamalıdır. Yol göstərməli, istiqamət verməli, öyrənmənin yollarını öyrətməli, yəni metakognitiv biliklər formalaşdırmalıdır.